Salam millət, bir daha hər vaxtınız xeyir olsun. Bu gün sizlərlə birlikdə 9 ayın modelinin həm necə işlədiyi ilə bağlı sizin fikirlərinizi almaq istəyirəm. Çünki bir həftə bundan öncə paylaşılıb. Bir həftə ərzində sizə fayda verdimi? Bir həftə ərzində öyrənə bildinizmi? Yəni düzdür, hal-hazırda basic bir model paylaşılıb, amma bununla belə əməliyyatlarınızı görürəm alırsınız. Telegram kanalında biz onu görürük. Ümumiyyətlə fikirlərinizi almaq istəyirəm millət. Gəlin mən yox, siz danışın və yavaş-yavaş bunda həm bu videoda izah edəcəm ki, bu videonu izləyən insanlar baxsın və baxmayıbsa, yəni bir növ mövzunu başa düşsün. Millət, nə düşünürsünüz? Bu həftə ümumiyyətlə necə keçdi sizcə? Mənim üçün çox əla keçib mənim. Aha, Çox rahat modeldir. Heç Kamran bəy. bu həftə stop Yox, yox, olmamışam da Ramin mən. bəy. Bəli, bəli. Mənim üçün də rahatdır. Qızıla Aha. nisbətən daha rahatdır. Məncə stop olmadı. Birində vermədi, onda da təsdiq yox idi. ATS Qalanlarında yəni Ayxan okeydi, bəy, siz hamısı tipi verdi. Pro versiyasını bilirsiniz, axı ona görə ola bilsin. Yox, Düzdürmü? mən sadəcə sırf basic formasında deyirəm. Hələ basic formasında, düzdür, düzdür. Aha. Eyvallah. Millət, fikirlərinizi almaq istəyirəm. Hər kəs danışsa daha gözəl olar. Sadəcə bir gün vermədi. O biri günləri test edirdim mən. Aha, Sadəcə bir gün vermədi. O biri gündən çox gözəl işlədi. çox gözəl Mən işləyir. SMT ilə bir yerdə işlədirəm. Aha. Onlar da qəşəng işləyir mənim. Əlavələr eləyə bilərsiniz. Əlavələr eləyə bilərsiniz. Çox Bəli. gözəl. Yəni çünki dediyim kimi adı Çalışıram üzərində özümə bir şey basic-dir. əlavə edim. Aha, mütləq əlavə edin. Mütləq əlavə edin. Hətta daha fərqli konseptlər də üzərinə qoya bilərsiniz. Yəni strategiyası, bax əlinizdə bir strategiya varsa, onları təkmilləşdirə bilərsiniz. Yəni paralel şəkildə üstünə qoya bilərsiniz. Mhm. Başqa danışmaq istəyən var millət? Bəli, salamlar və xüsusi. Salam, hər vaxtınız xeyir. Tamam, hər vaxtınız xeyir olsun. Mən hətta axırıncı dərsdən sonra, Aha. video dərslər bölməsində olan dərsdən sonra işimi dəyişməyə qərar almışam. Yəni düzgün model üzərində hələ ki işləyə bilməmişəm, amma işimi dəyişməyə qərar almışam. Çünki başqa Eyvallah. variantım yox. Model o qədər gözəldir ki, sağ olun da yəni. O qədər rahatdır ki, o qədər gözəldir ki. Çünki qərar almışam ki, işi dəyişim keçim ona. İnşallah. Ya çox rahat, həqiqətən ən çox sevdiyim bunun rahat olmasıdır. Hər kəsin yəni bir dərsə, iki dərsə başa yəni təməli olan bir trader, yəni çox rahatlıqla bunu götürüb təkmilləşdirə bilər və yaxud da özü bundan trade edə bilər. Yəni düşünürəm ki, çox adam əvvəl işlədiyi strategiyaları bir növ dayandıracaq, yəqin ki, keçəcək bura. Çünki çox rahatdır, çox basicdir və çox adamın işlədiyi qlobalda, ölkə daxili və s. yəni çox adamın işlədiyi bir modeldir. Yəni qazandıran bir modeldir. Ümumiyyətlə millət yeni bir modeldənsə qazandıran bir model əlinizdə olması çox gözəldir. Çünki yəni bunun bir datası var, işləyənlər var, həqiqətən profit olanlar var və siz də qoşulursunuz o camiəyə, artıq siz də qazananlar tayfasına qoşulursunuz bu modellə. Yəni ən gözəl tərəfi dediyim kimi basic olmasıdır, saata bağlı olmasıdır. Düşünürəm ki, Saata ən bağlı tərəf olması çox yaxşı. avantaj tərəfləri buradadır. Mənim saata bağlı olması çox rahatdır. Gün ərzində baxmıram heç artıq. Bir dənə axşam oldu məsəl üçün 8 şamının high low-unu gözləyirəm. Aldı, yəni giriş imkanı verdi, vəsə. Da başqa yəni ondan sonra baxmıram heç ekrana. Ya bu gətirib nəyə çıxardır əslində? Fon hesablarının düzgün idarə olunmasına da gətirib çıxardır. Çünki Çox Bəli. rahatçılıqdır ya çox bu. rahatdır. Yəni qrafikin O qabağındasan vektörü də 7:24 var. 7/24 qrafikin qabağındasan və istər-istəməz situasiya yaranır. Yəni modelinizə uyğun olsa da, olmasa da qrafikdə bir situasiya yaranır və siz o əməliyyata girmək istəyirsiniz. Halbuki tam formalaşmayıb, ha, yəni tam istədiyiniz şey formalaşmayıb. Sadəcə deyirsiniz ki, qaçırdaram, bu əməliyyatı qaçırdaram, qoy girim. Girirsiniz, stop olursunuz və başa düşürsən ki, ideal situasiya deyildi. Sonra təzədən bir model formalaşır, deyirəm ki, ona da girsən, stop olsan deyirəm ki, 2 dənə stop və yaxud da üçüncü stop overtrade keçdi və fon artıq böyük bir mənfidədir. Amma burada saata bağlı. Otursan, bütün gün işindəsən, əyləncəndəsən, gəlirsən 1 saat qrafikin qabağında əyləşirsən və modelin formalaşır. Çox yüksək ehtimallı take profit olursan və çıxıb gedirsən. Mən indi Elşən bəy sağ. Salam, hər vaxtınız xeyir. Bəli, bəli. Mən bir sual verə bilərəm. Əlbəttə, buyurun. Bu model mən qızılda bir əvvəla sizə uğurlar arzulayıram. Bir girişdə mən götürdüm profit. Dünən girmədim sözün açığı. Dünən də işlədi. Ümumiyyətlə qızılda necə? Qızılda məsləhətdir bu modellə işləmək yoxsa ancaq Nasdaqda? Yəni siz necə məsləhət görürsüz? Əsasən Nasdaq üçün biçilmiş bu kapitandır belə düşünün. Aha, bəli. Modeli. Amma qızılda da işləyir, bəli. Bir Olsa dənə mən də qızılda işləyirəm, sual. saat da təsadüf, yəni tam bu saata təsadüf eləyir. Tam Aha. 9 şamına təsadüf eləmir, amma Azərbaycan saatına 16:00-dan sonra təsadüf eləyir. Tam olaraq saat yarım çəkir. Yəni mənim trade saatım bu saat yarımdır. Saat yarımı ərzində alıram
olmadığı halda da baxmıram. Yəni qrafikin qarşısında qətiyyən olmuram. Hə, bəzi hallarda swing trade üçün onu başlamışıq yavaş-yavaş mentorshipdə izah eləməyə. Hə, swing trade üçün ola bilər, amma belə yəni sırf hər gün aldığım əməliyyatı paylaşdığım saatlara diqqət etsəz, yəni stabil olaraq eynidir. Fərqli bir saat yoxdur. Qızılda saat fərqi yoxdur ha, bu strategiya üçün. Yox, var. Yəni Nasdaqda məsəl üçün 8 şamını trade ediriksə, Aha. Yox, qızılda da burada dedim ki, bu əsasən qızıl üçün deyil, qızıl üçün deyil. Bu Nasdaq üçündür əsasən. Mən heç Nasdaq-a baxmamışam, ancaq qızılda işləmişəm. Çox qəşəng işləyir Çox qızılda. qəşəng işdir. Nasdaq da daha qəşəng işdir açıqcası. İndi yalan deməyim. Çünki Nasdaqın verdiyi Baxmamışam. əməliyyatlar çox gözəl olur, amma qızılda bəli. Çünki dediyim kimi eyni Nasdaq saatlara amma çox təsadüf həcm eləyir. olur Nasdaqda mən. Bəli. Açılışda çox həcm olur Nasdaqda. Əslən Nayt bəy, o bir 9.35 tərəfdən avantajlı olur, bir tərəfdən dezavantajlı olur. Necə avantajlı olur? Məsəl üçün siz əməliyyat almısınız, deyirəm ki, 9:10-da və 9 misal və yaxud da 15-də, 9:20-də əməliyyat almısınız. Tövsiyə etmərəm 9:25-də alasınız. 9:25-də, 9:26, 27 ərəfəsində 9:30-un açılmasını gözləyin. Amma bu deyirəm ki, bu ərəfələrdə əməliyyat almısınız. 9:30-dan yüksək ehtimallı 9:30-31-də yüksək ehtimallı take profit çox sürətli olur. Ona görə əslində bir tərəfdən avantaj olur bu. Çünki sürətli take profit. Məndə Bəli, dünən 11 yanında limit çox deməli. atmışdım. Aha. Məndə dünən limit Buyurun. atmışdım. 9-15 20 aralıq idi, səhv eləmirəmsə, vermişdi Aha. təsdiq. Prosta limiti götürməmişdi. Bildim 9:30-da həcm olacaq, limiti silmədim də qaldı. Qalxdı 9:30-da limiti götürdü, düşdü Götür. take profit dedim. Bax belə bir şey deyim də. Məsəl üçün 3-cü gün necə oldu? 1 şama take profit oldu da. Mən sizə 2.2 arı demişəm. Özüm biraz çox hədəfləmişdim. Çünki aşağıda açıq şəkildə liquidity vardı. Oranın getmə ehtimalı çox yüksək idi. Ora hədəfləmişdim. Mən 2 şama take profit oldum. Yəni 1 dəqiqəlik şam. Amma məsəl üçün sizə dediyim o 2.2 ar bir şama take profit oldu. Bircə şama aktivləşdi və 1 dəqiqə ərzində take profit. 2 ardan o bir şamın özü 3 ardan çox verdi, amma yəni nəticə olaraq siz take profit oldunuz. Ya bunun avantajı oradadır ki, psixoloji tərəfdən rahat olursan. Necə rahat olursan? Sən bütün günü bir dənə şey gözləyirsən. Bildiyim bir şey, məsəl üçün qrafikin qabağında bax çox adam ICT niyə işləyə bilmir? Çünki ICT tək-tək şeylər verir, misal üçün deyirəm, ilk başlarda. IFVG-ni verir, FVG-ni verir, misal üçün deyirəm. İndi ən basic ICT misal üçün hamısını izləm demirlər də. Bu qıraq adamlar paylaşır, ICT-nin mənbəyi özü yox. Qıraq adamlar paylaşır, FVG nədir, IFVG nədir? Bunlar hamısı ayrı-ayrı paylaşılır. Və elə başa düşülür ki, bunlar ayrı-ayrı bir məna daşıyır. Yox, bunlar birləşdirdə bir məna daşıyır. Yəni elə bil ki, bütöv baxmaq lazımdır. Orada da eyni ilə. Yəni o modelə bütöv baxdıqda həqiqətən görürsüz ki, çox da gözəl verir. Hətta ikinci versiyanı Peyman bəy, siz ikinci versiyanı görmüsünüz deyə sizin üçün daha rahat gələcək inşallah. Çünki onu mentorshipdə paylaşmışdım. O daha rahat gələcək, amma düzdür, istədiyim reaksiyanı almamışam hələ ki. İstədiyim reaksiyanı aldıqda da böyük ehtimal publikdə də paylaşacağam. biz pro versiya o da bizə keçmişdik mentor şeydə. Bəli, Kamran bəy. Yox. Dəqiqə çata Ha, paylaşılan bizə rahat. hə, orada bir dənə şey var, uzun var. Orada da yenə qısa aralıq paylaşılıb. Elə bil ki, onun uzun versiyası da, uzun versiyanızı yəni yüksək ararsın, daha yüksək ararsın. Onu da inşallah paylaşacağam. Salam, necəsiz? Hər vaxtınız xeyir. Sağ olun, təşəkkür edirəm. Siz yaxşı olasınız. Ekran görsənirmi? Millət, ekran kimdə görsənmir ki? Müəllim, 4-cü gün hamı qrupa atıb Nasdaq 2 level görmədim. Tamam, baxarıq. İndi baxacağıq. Ümumiyyətlə bu həftə olan əməliyyatlara baxacağıq. Bu həftə birinci gün mükəmməl oldu. İkinci gün sizin bilmədiyiniz bir şey var idi. Ona görə bir dəfə stop, bir dəfə take profit oldunuz. Üçüncü gün çox mükəmməl oldu. Dördüncü gün rahat, beşinci gün çox rahat, qəşəng oldu. Yəni bir dənə ikinci gün ə, orada bir elə bir ki gözləmədiyiniz bir şey oldu. Tamam. Başqa millət nə misal üçün suallarınız var burayla bağlı? Onlar deyin. Şənbə, hər vaxtınız xeyir olsun. Hər Mən vaxtınız bir xeyir sualım olsun. vardı. Qısa Buyurun, buyurun. formada SMT-F barədə bir qısa məlumat. SMT-F Mən barədə artıq burada danışmayacağıq, unutmuşam, onun Məhəmməd bəy. videoları tapım. Çox kiçik formada ola bilər, yəni. Yox, burada danışmayacağıq SMT-F barəsində, Məhəmməd bəy. Hə, bu ümumi çatdı Şənbə. Mən açıq. Bəli, Oldu, tamam. yaxşı. Onsuz Mən
Mənim bir sualım var. Buyurun. Bu sizin dərslərdə, bu YouTube-da keçdiyiniz dərslərdə Aha. də mən sizin bu ortama təzə qoşulmuşam da, dərslərə Xoş baxıram. gəlmisiniz. Çox sağ olun, təşəkkür edirəm. Şən bəy, orada siz bir çox səbəblər paylaşmısınız da, giriş səbəbləri də. Məsələn, İFVC var, FVC var, BPR var. Hı hı. Məsələn, siz özünüz hansından daha çox məsələn təsdiq alırsınız giriş Aha. üçün? Yəni bu səbəblərin hamısından istifadə eləmək olur. Hansı daha, məsələn, order blok dünən məsələn qızıl order blokdan verdi də girişi. Aha. Mitigation blockation müəllim bir dənə işlədiyordu. Mitigation Millət, block. açıqcası mən istifadə etmirəm. Bir dəqiqə. Bunlar silim, solda olanları. Aha, sildim. Millət yazmaya zəhmət olmasa yazdıqda ekranda pis görsənir. Orada bax paylaşılıb. Mənim YouTube kanalımda bu şəkildə paylaşılıb ki, tam sıfırdan trading nədir? Buradan başlayıb. Çünki mən belə trade karyeram bu şəkildə irəliyir də. ICE-dən başlamışam. Davam edib, sonra keçib İtalyan order flow-una. Ondan əvvəl də nəsə var idi, yadımdan çıxıb. Ondan əvvəl ICE-dən Malaziyan SNR var idi. Malaziyan SNR yox. Az belə bir şey var idi. Sonra İtalyan order flow-undan çıxıb keçmişəm Malaziyan SNR-ına. Elə bir şey oldu deyəsən. Ora biraz yadımdan çıxıb. Malaziyan SNR-ına biraz az keçdi. Sonra məsəl üçün belə getdi. İndi nə etmək istəyirəm? O gedişatda özüm hal-hazırda nə istifadə edirdim, onu paylaşırdım. Məsəl üçün mən əməliyyat alırdım. Mənim üçün məsəl üçün bir dönəm İFVC qəşəng idi. Tamam, İFVC ilə paylaşmışam. O şəkildə sırayla gedib. Yəni başlayan insan təməl mövzuları bilsin. Lap FVC-ni istifadə etməyəcək, amma qoy FVC-ni bilsin. İFVC-ni istifadə etməyəcək, amma İFVC-ni bilsin. Nəyə görə? Onlar həqiqətən yəni qrafiki gördükdə məsəl üçün onlar gördüyü yaxşı olur. Bir də məsəl üçün əlavə şeylər girməmişəm. Başqa mövzulara girməmişəm. Belə çox məsəl üçün short turn olsun və s. olsun. Yəni beyin qatışdıracaq şeylər girməmişəm. Təməl mövzular paylaşmışam. Amma özüm entry modeli olaraq sadəcə və sadəcə mitigation blokdan. Mitigation blokda millət order blok arasında kiçik bir fərq var. Çox kiçik bir fərq var, amma tam olaraq yəni bildiyiniz order bloka bənzəyir. Tam olaraq order blokdur. Başqa heç bir şeyə baxmıram. Yəni entry olaraq. Bir də yaxın zamanda rejection blok olacaq. Təşəkkürlər, çox sağ olun. Tamam, təşəkkürlər. Hadi. Bir də mənim bir söz deyim o qardaşa olar. Bəli, əlbəttə, buyurun. Qardaş Baxın, neyin sənə səmimi, power səmimi of üzr istəyirəm, bırakma. sözünüzü kəsdim. Bax, səmimi bir Bəli. ortam yaradan, rahat debat edirik, aydın? Suallar verin, suallar mənə tək verməyin. Bəlkə öz aranızda suallarınız var və yaxud da ki, qrupda suallar varsa mənim gözümdən qaçdığı, onları da verin. Bu şəkildə debat edək. Tamam. Bax qardaş, yaxşı olar ki, gələsən mentorshipə. Yox, Yəni biz də nədir gəlmişik yox, Allah bilir. Peyğəmbər bəy, xahiş edirəm. Yox, Daha mən doğrusu- imin onun üçün deyirəm, müəllim. Valla burada Aha. başqa bir şey demirəm. Əgər ona da Bəli. imkanın çatmırsa, Power of 3-ni buraxma. Yəni Power of 3 çox böyük bir seriyadır. Çox da yəni dəyərli məlumatlardır. Mən o seriyanın ikisini də bitirmişəm. Ondan sonra gəlmişəm mentorshipə. Amma yəni Power of 3 çox önəmlidir. Çox. Bax bu gün bizim danışdıqlarımızın içində elə təməl bəlkə də Power of 3-dir. Bəli. Çünki Aha. AMD var da. Bütün tradelərimizin hamısında AMD var. Düzdür müəllim? AMD-nin də Power of 3 orada izah edir də. Müəllim orada Başdan hər şeyi sona izah qədər. edir. Başdan Çox sona gözəl. Bir də Çox market maker gözəl. modelinə də millət diqqət edin. Orada paylaşmışam düzdür. Amma daha da baxın mənlə yekunlaşmıyor millət. Yəni YouTube kanalında Azərbaycanda bilmirəm çox paylaşan varmı yoxdur, amma türk kanallarından daha çox tövsiyə edirəm ki, xarici ingilis kanalı. Çünki yəni türk kanalları çoxdur deyə, məsəl üçün çoxdur. Ona görə məsəl üçün bilən bilməyən, amma keçib məsəl üçün özlərindən öyrənsəz, deyirəm ki, ICT-nin özü olsun ki, ICT mən tövsiyə etmərəm ilk başlarda, açıq qətiyyən tövsiyə etmərəm. Hal-hazırdakı düşüncəmdə. CRT olar məsəl üçün, dərindən öyrənməyinizi CRT-ni tövsiyə edirəm. Quadrature theorem-ni tövsiyə edirəm, amma çünki ICT çox böyükdür və orada itib batmağın bir mənası yoxdur ilk başlarda. Qardaş deyən Elşən bəy, qardaş deyən kurs Power of 3 gedir də, Power of 3. Yəni o bizim YouTube kanalda paylaşdığımız bölməni deyir, mən playlisti deyir. Bəli, orada Aha. paylaşılır. Aha, tamam, aydındır. Çox sağ olun, təşəkkürlər. Okey millət. Başqa millət sözünüz varmı? Varsa buyurun zəhmət olmasa. Sonra yavaş-yavaş qrafikin qalana keçək, görək bu həftə nələr baş verib. Gəlin keçək o zaman. Demək millət, bu həftə nələr baş verib, onlara baxacağıq və stabil eyni saatdır. Bu gündən arxaya getmək istəyirəm. Yoxsa arxaya belə arxaya etməyək. Lap belə backtest kimi olsun. Bir dəqiqə birinci gündən baxaq. 7-si də düzdürmü ayın birinci günü? Yoxsa bir dəqiqə. Bu gün ayın neçəsidir? Ayın 15-idir. 14-ü, 9-u o zaman. Onu verin. Onu. 9 bazar. Okay, buradan o zaman baxırıq.
Deməli, nələr baş verib? 8 şamı qeyd edirik dərhal. Və bunu paralel şəkildə istəyirəm ki, aparaq. Yəni birini mən deyim, qalanlarında sizlə birlikdə deyək. Olarmı elə? Daha qəşəng olar. Concatenation'ı izah etməyəcəm. Yəni hal-hazırda izah etməyəcəm və gözlədiyim reaksiya gəlmədiyi halda da izah etməyəcəm. Okay, baxaq burada. Concatenation trade çünki çox avantajlıdır. Orada yəni nəysə, ona gəlməmsə izah edeyim. Bax burada nə var? 8 şamı. Düzdür? Birinci olaraq nəyə demişdik? Qayda olaraq 8 şamını qeyd etməyimizi. High'ını və low'unu ki, biz bilək ki, market haranı ilk öncə təmizlədi. Və burada artıq bizə lazım olan nə idi? Dediyim kimi bir key level. Burada bizim üçün key level nə var? Sola baxırıq. Bax, burada diqqət edirik. Bu Exxon Range Equity qırılıb artıq, düzdürmü? Bura bizim üçün bir key level deyil. Bu FVC, bax, buradakı FVC bir dəfə təmas olunub, doldurulub. O artıq bizim üçün key level deyil. Bizim üçün açıq şəkildə key level burada olan blokdur. Düzdürmü? Bunu danışmışdıq onsuz. Internal Exxon Range Equity-də buradakı olan blok bizim üçün, yəni həm FVC, həm də blok internal kimi istifadə edirik. Artıq bu bizim üçün key leveldir. Və bundan sonra artıq keçirik dəqiqəlik zaman çərçivəsinə. Və artıq gözləyirik ki, market bizim üçün burada entry situasiyası versin. Okay, baxırıq. Millət, hər kəs bildiyi üçün modeli daha izah etmirəm. Yəni sadəcə praktikasına birlikdə baxırıq. İrəli vururam. Saat neçədir? Bax 9:30 burada açıldı. Tamam. 9:30-dan sonra bax sərt şəkildə özünü atdı aşağı. İndi burada nə var? Başlayırıq buradan marketi oxumağa. Yəni marketi oxumaq çox gözəl bir şeydir. Nə demişdim millət? Demişdim ki, bu qədər sərt düşüşdə burada bir FVC formalaşır və bu FVC-nin verməli olduğu reaksiya var. Onu gözləyirik. Baxırıq, reaksiya verəcəkmi? Atdı aşağı, low çıxarda bilmədi. İndi blok yaratmasını gözləyirik. Tamam, blok yarada bilmədi, atdı özünü aşağı. Burada bir liquidity sweep formalaşdırdı. Bunu da paylaşmışam mən. Liquidity sweep olduqdan sonra bizə lazım nədir? Entry üçün blok. Və burada blokumuz formalaşdı. Bu qədər, yəni bizim üçün burada artıq nə oldu? Marketin dönə biləcəyi yeri gördük. Yəni görünüş bu şəkildə tam olaraq. Soldakı görünüş bu şəkildədir. Bura çəkin. Daha aydın olsun. Bir dəqiqə bir nəfər də gəldi. Onu da qəbul edim. Aha. Demək görünüş bu şəkildədir. Bu bizim üçün 8 şamıdır. 8 şamına bu rəngimi biraz artıram. Daha aydın olsun. 8 şamına high və low bizim üçün dəyəridir. Yəni burada biz high-dan low-una high-ını və low-unu qeyd edirik ki, market nə edəcək ona diqqət etmək üçün. Və burada bizim üçün bir deyərəm ki, key level var. Eyni situasiyadır. Yəni burada yaşanan tam olaraq görünüşü bu şəkildədir. Burada bizim üçün bir key level var və burada market açıldı, növbəti şam və gəldi, low-u götürdü. Daha doğrusu həm 8 şamın low-unu götürdü, həm də key level-adı hal-hazırda. Və buradan bizim gözləntimiz artıq nədir? Marketin entry təsdiqi verdikdən sonra, bax, unutmuruq, dönəcəyini demirik. Dönə biləcəyi ən ideal yerdir bura. Entry təsdiqi verdikdən sonra buradan marketi 8 şamın high-ına qədər tuta bilərik. Amma diqqət etməli olduğumuz situasiya burada nədir? Bu bizim üçün demişdik range-dir. Bura manipulyasiyadır. Burada distribution-dur. Aydın? Yəni bu range-in burada bütün likvidlər təmizlənir. Bura bizim üçün aldadıcı bir hərəkət olur və birbaşa paylanma hərəkətində market yüksəlir. Yəni buradakı görünüş tam olaraq budur. Və qrafikdə də sadə çalışmayın ki, yəni çox şəffaf və sadə görəsiniz ki, yəni eynisini, yəni misal üçün AMD-ni misal üçün tam olaraq belə görəsiniz deyirəm ki, bu şəkildə misal üçün. Bu qədər sadə bir AMD görəsiniz. Yəni bunlar biraz fərqli olur. Okay. İndi burada deməli biz range-i gördük, manipulyasiyanı gördük, dönməsi üçün ideal bir yerdən döndü. Buradan artıq biz entry-mizi edirik. Stopumuz burada. Hədəfimiz 2.2-dan aşmışdıq. Bura qədər. Entry edirik millət. Deyirəm ki, 500 olar. Çünki 50.000 fon hesabında 1% risklə. Bura qədər millət, hər kəs aydındırmı? Dəndiyin zəhmət olmasa, qaranlıq qalan bir mövzu var, çətinliyi çəkdiyiniz və yaxud da başa düşmədiyiniz bir mövzu var burada. Hamısını bilirsiniz deyə düşünürəm. Aha, sual varsa buyurun. Mənim sualım var müəllim. Buyurun İzzət bəy. Biz bu bir dəqiqəlikdə ancaq baxırıq. Hər hansı bir 15 dəqiqəlik, 5 dəqiqəlikdə nəsə baxıb təsdiq axtarmalıyıq, yoxsa yox? Yox.
Nizat Bey, Tamam. az önce yayındaydınız mı? Başlayandan yayındaydınız yoksa yeni Ee, qoşuldunuz? Yox, mən başdan yanındaydım. Aha, yəni saatlıq və 1 dəqiqəlik keçsin, düzdürmü? Bəli, bəli. Hə, tamam. Yox, 5 və digərlərinə baxmırıq hal-hazırda. Tamam. Okay. Buradan enterimizi etdik. Başqa sual var mı millət? Nəyə görə aldığımız bu əməliyyata başa düşməyən varsa deyilsin. Aha. Görürəm ki, millət hər kəs başa düşüb. Tamam, başa düşmüsünüzsə əla. Bilirəm ki, suallarınız ikinci gündə qalıb. Aldı biz əməliyyata. Bunun ən gözəl tərəfi nədir millət? Aldıqdan sonra marketin çox sürətli reaksiya verməsi. Ki, yəni mənfidə çox oynamaması. Belə bir take profit. Demək burada biz range gördük, manipulation gördük, distribution trade etdik. Aydın mı? Okay, keçdik növbəti günə. Biz bunu keçən dəfə backtestində atmışdıq. Keçən aya deyəsən getmişdik və backtestini atmışdıq. Burada bir dəqiqə qeyd edim. Əslində burada belə bir situasiya var. Bunu da qeyd edim millət. Bu qərarsız şamadır. Yəni bunu normalda mən götürməməyən tərəfdarıyam. Çünki bu heç istədiyim bir 8 şamı deyil. Olsun. Burada qeyd edirik. 8 şamın high low bizim üçün dəyəridir. Burada bizim üçün bir external equity var. Düzdürmü? Və burada bir FVG-si var. Burada bir external equity var və burada bir external equity var. Dediyim kimi, Pro versiyanı bilənlər üçün burada stop yoxdur. Birinci stop, amma ikinci dəfə stop var idi. İndi keçirik 1 dəqiqəlik zaman çərçivəsinə. Bir dəqiqə chatda qəbul edirəm. Okay. Demək 1 dəqiqə Pro versiyanı bilənlər üçün burada stop yoxdur, amma bu şəkildə bir görünüş var. Market atır özünü aşağı. Sistem. Okay. Aha, bax, burada. Deyəsən çoxunuz burada girmiş demək. Yox, təmas etməyib. Tamam. Aha, indi baxın. Bir dənə bunu deyin zəhmət olmasa. Burada əməliyyata girənlər nəyə görə girmişdi? Burada bir nəfər stop atmışdı, bir iki nəfər. Nəyə görə stop atmışdınız millət? Deyin zəhmət olmasa. Mən solda blok yaratmışdım o birinci şey alandan sonra, o alandan sonra. Yox, yox. 2 level Blok deyil yaratdım. market. Ha. Bax, burada stop atmışdınız və yazmışdınız stop. Bunu nəyə görə almışdınız? Burada əməliyyat. 2 level'da deyil market. Bəli. Yəni necə almışdınız ki? 2 level şey sadəcə bir emdə baxmışdım, solda blok vardı ona. Yox, elə Böyük əməliyyat təhvil almırıq baxmışdım. biz. Bəli. Millət, qaydalar o qədər basicdir ki, bunu sadələşdirməyin artıq. Yəni onsa sadədir. Bundan sadəsi uçurumdur yəni. Lazım deyil. Deməli bu əməliyyatlar, burada stoplananlar öz günahıdır, düzdürmü? Açıq şəkildə. Tamam. Buranı keçirik ki, burada necə axdığını gördünüz. İkinci bir 2 levelimiz. Tamam. Bax, burada qətiyyən əməliyyat situasiyası yox idi, təkrar edirəm. Buradakı 2 level, bax, yenə təkrar edirəm. Burada bilmədiyiniz bir mövzu var deyə bunu hal-hazırda davam edəcəm. Amma burada stopumuz var. Yəni sizə öyrətdiyim qaydaya əsasən hal-hazırda burada bir stop var. Tamam. Burada əməliyyata girdik. Və hədəfimiz 2.2R. Bir dəqiqə. Az öncə biz mini 100 dolar götürmüşdük, düzdürmü? 500 dolardan. Bir dəqiqə. Burada 10. Yox, 9. Aha. Biz 1100 dolar götürmüşdük. 1100 dolar profitdəyik. Buna qeyd edin lab. 1000 plus 1100 dolar. Siz də zəhmət olmasa. Ya elə mən qeyd edirəm. Problem deyil. Demək bu əməliyyatda biz 500 dolar risk edəcəyik ortalama. Aha, aktivləşdi. 200 dolar profitdəyik və dərhal stop. Okay, dərhal bura qeyd edirik. Elə bir ki, trade jurnaldır və bura qeyd etdik. Mənfi 500 dolar. Aha. İndi burada millət yenə bizim 2 levelimiz var idi, düzdürmü? Və 9 şamı da bağlamayıb hal-hazırda. Burada bizim 2 levelimiz var.
9 şamı da bağlamayıb. Bu əməliyyatda almışdınız. Alanlarda maşallah. Okey. Burada nə situasiyası var? Bax, burada bizim üçün turtle soup var və böyük bir FVC var. Böyük bir FVC. FVC-dən reaksiya alındı market. İndi lov çıxartmalıdır ya da çıxartmamalıdır. Baxırıq, atdı özünü aşağı. Aha. Lov çıxartmalı. Tamam, blok yaratdı. Və bu blokdan girdi əməliyyata. Hədəfimiz 2.2 amma burada çəkə bilərsiniz artıq. Olsun 2.2 stabil gedək. Dəyişmədən. Deməli, yenə də 500 dollarla risk edirik. Qazansaq 1000 dollar, 1100 dollar. Ben burada bir tane sual verim. Buyurun, buyurun. O Turtles'ın fake söhbətinə görədir, düzdürmü? Oradakı stop. Bəli, Peyman bəy, xahiş edirəm, spoiler Ya. verməyin. Ya. Tamam. Təzə baxmısınız videoya, yaxşı, spoiler verməyin. Tamam, tamam. Ol. Burada yəni turtle sübəsində yoxdur. Nəysə. Okey. Burada bizi aldı və belə bir take profit. Bu qədər sayda. Belə bir take profit. Demək biz nə qədər? Nə sildim? Mən nəyisə sildim burada ha. Hara yazmışdım? Olsun. Tamam. Demək biz nə qədər profit olduq indi hal-hazırda millət? 500 dollar itirmişdik. Yəni 1100 dollar oradan var idi. 600 dollar. Buradan da. Tamam. Burada 600 dollar profit oldu. 1700 dollar düzdürmü ümumilikdə? Bəli. Tamam. Ha, burada yazmışam. Plus 1100 dollar. Keçirik növbəti günə. Yenə 8 şamını qeyd edirəm və sola yarandığınızda zəhmət olmasa tez verin ki, elə həmin yerdə dərhal baxaq. 7 şamı qeyd etdim ki, tez dayanırım. Bugün onsuz qəşəng olmuşdu. Burada nəyəsə qaçırdığım elə bil. Burada qaçırmışıq. Çox heyf. Buradan qaçırmışıq olsun. Bir də mən bunu paylaşmışdım, yadınızdadır mı? Öncədən paylaşmışdım ki, market nə etməlidir ki, mən əməliyyata girim. Olsun, gəlin baxaq. Demək, burada 8 şamının high'ını və low'unu qeyd edirik. Bunu siz zəhmət olmasa deyin. Kim deyəcək millət bu əməliyyatı? Sizlə bir yerdə baxaq. Millət kim demək istəyir? Bir yerdə baxaq. Sonra çata baxacam. K-level var. Nə var? K-level var. Harada var Fahri? Şu üçüncü mavide. Bura mı? Evet. Oradaki siyah şam. Aha. Bizim RL'miz olur. Düzdür mü? Gördü. Aha, orada sonra? Onun açılışı da temas etme noktası. Tamam. Kesiyor o zaman bir dəqiqəliyə düzdür mü bundan sonra? Buranı de zəhmət olmasa. Burada harda əməliyyat situasiyası var orada. Mən deməyəcəm ki, səndir. Yaxşı mı? Aha, Fahri. Bax, burada kimsə əməliyyata girmişdi. Burada niyə girmişdiniz? Almadı daha. Aha, almadı. Evet, şimdi turtle soup bekliyoruz. Evet aldık. Şu anda girebiliriz. Girebiliriz. Düzdür mü? Bizə baxırıq, arar baxımdan problem yoxdursa, 8 şamın lovuna qədər apara bilərik. Arar baxımdan problem yoxdursa, 2.2-əni buradan alırıq. Stopumuz burada. Bu şəkildə 500 dollar risk edirik, düzdürmü? Okay. Bu millət. Bu qədər. Yəni 3-cü günə gətirən çox sadə idi. Belə. Bu əməliyyatı kimlər almışdı? Deyə bilərsiniz zəhmət olmasa. Ben aldım. Başqa kimlər Mən də almışdı? almışdım. Çox adam. Mən də aldım. Bəli. İkinci gün əməliyyatı bəs kimlər almışdı? Stop olmuşdunuz bəziləriniz orada. Sonra birinci gün əməliyyat almışdınız. Birinci gün kimlər almışdı? İkinci gün də mən stop olmuşdum. Aha, birinci gün kimlər almışdı belə? Ben Kızıl'da aldım. Mən də görüşmüşdüm. Əla, əla. Çata yazanlar da var millət. Çata yazanlar da baxıram. Bir dəqiqə, yəni çatda oxuyaq.
Okey. Çata millət, baxaq, sonra keçək növbəti günə. Lap başdan bax. Qəbul edirəm. Lap başdan oxuyuram o zaman. Psixoloji məsələ ikinci. Sirkdən sonra 8 və 9 aralığında FVG-dən dəstək alıb reversor yox, continuation edən hallarda 1-2 dəfə görmüşəm. Buna görə də belə bir məntiq formalaşıb. Əgər 9:30 qədər qırılma baş vermirsə, gözləyək 9:30 candle-na nə edəcəyinə baxmaq daha doğru ola bilər. Backtest nəticələrində bunu müşahidə etmişəm. Bu məntiqi siz özümün bir datam yoxdur bundan bağlı, açıq baxmamışam. Fikir bildirməyim yanlış olar Əli bəy. Bu şəkildə baxmamışam açığı. Müəllim, hayı alıb qayıdıb hayın xəttinə toxunmağını gözləməliyik. Hayı alıb hayın xəttinə yox. Məsəl üçün high time frame-də key level-a təmas etdiyi ərəfəsində ya 8 şamdan hayını və ya lovunu götürmüş olmalıdır həmin ərəfədə. Bu həftə olan əməliyyatlara baxardıq. Baxırıq hal-hazırda. Müəllim, ola bilər sualı ikinci dəfə verilə bilər. Sadəcə mən bilmirəm deyə soruşuram. Lucid fonunda 5 akkaunt olanda onları necə birləşdirib trade etmək olur? Hansı tooldan istifadə edirik? Mən bunu paylaşıram birazdan qrupda, Telegram kanalında. Hansını istifadə etmək olar? Öz istifadə etdiyim code trade'ini də paylaşıram ki, oradan keçib ətraflı məlumat alarsınız. Aydınmı? Rahat yəni. Hətta sizə ya bir dəfə yayında məzəh edirəm, ya da ki elə bağlama videosuna göndərərəm. Həmin 3-ə 1 işləyən NF Information Broker. O Seyid bəy, açığı Seyid, o sonra fikir bildirmək istəmirəm. Çünki o adam reklamı yaxşı bacarır, hər sahədə belə. Tamam. Müəllim ifşa olmamaq üçün. Tamam. Okay, continuation izahı nə var gələcək? Mentorshipdə var izahı. Continuation paylaşamayacaq millət hal-hazırda. Hamına salamlar. Millət, çatıb bitirmək istəyirəm ki, əlavə sual var. Mən də aldım, amma bir hissəsini. İkincisini almışdım. Qızılda almışdım. Tamam. Okey millət, burada keçdik. Düzdürmü? Nə qədər oldu millət? Neyse, onu daha hesablamıram. 1100 idi də bu. 1100-də əlavə. Bu həftə bu əməliyyatları maşallah hər çoxunuz almışsınız deyə. Bu həftə düşünürəm ki, daha da yaxşı olacaq. Çünki ehtişamdır. Çünki bir həftə bundan qabaq öyrənmişsiniz. Okey, bax bura baxdıqda çox qarışıq görsənir. Burada nə var? 8 şamına hayını və lovunu qeyd etdik. Burada key level hardadır? Siz deyin zəhmət olmasa. Aşağıda blok var. Aha. Yuxarıda da trend olmalıdır. Aşağıda blok var. Blok hardadır? Təmas olunub blok. Bəli, Təmas bəli. olunub, oradan reaksiya aldı, atdı yuxarı. Exxonla təmizlədi. Lova gəlsə bir daha ala bilər, Jax ala bilər. Amma belə bir şey var da, bax, Sən bir bir diqqət parça edin. bağlayın. Bax, Çox burada nə güman edeyim hayran market? bak. Gelir Bura qədər parçada gəlib, bulunsun. bax, bura qədər gəlib, bax, bir dənə bunu düşünün. Özünüz mövzunu başa düşəcəksiniz. Bu şam, bir dəqiqə. Bura qədər düşdü. Sonra yavaş-yavaş yuxarıda bağladı. Bu nə deməkdir? Altılar var da, ciddi Altılar altılar var. düzdür, düzdürmü? Aha. Bəli. Plus buradakı likvidləri də təmizlədi. Deməli, biz nəsə yuxarıdan gözləməmiz daha məntiqlidir. Öz Bəli, yanında bəli. bir Exxon likvidliyi təmizləməsi var və burada bir Rejection blokda bu da. Rejection blokları hələ ki qatmamışam millət. Onlar da olacaq. Onlar da həqiqətən gözləşdirir, amma hələ ki ehtiyac yoxdur. Bundan sonra keçirik 1 dəqiqəlik time frame-ə. 1 dəqiqəlik time frame-də daxil oluruq. Görək nə baş verib. Təmizlədi buranı. Hələ bura var. Buranı təmizlədi və bizim artıq gözləntimiz nədir? Bizə entry situasiyası versin. Deyəsən hay alacaq. Okey, turtle split verdi. Atdı aşağı. Millət, buradan entry edirik mi artıq? Çünki o qaydamızı ödədi, düzdürmü? Buradakı FVG qaydasını ödədi. Turtle split verdi. Bütün qaydanı ödədi, düzdürmü? Burada entry edirik. Stopumuz. Hədəfimiz 2.2R. İndi 3 olsun. 2R. Aha. Bu neçənci gündür? 4-cü günüydü. Aldı. Və hələ ki 9.30-da da var. Bu deyəsən 9, 25, 9, 27, 28. 29 nəsə eləyəcək? Yox, reaksiyası zəif oldu. Yoxsa
Ha 930. Tamam bunu deyirdim millət. Avantajı bunu deyirdim. 930 burada görürsünüz bir şama take profit elədi. Bu şam 930'dur. Bu şekilde attı özünü aşağı. Və bu əməliyyat bu şəkildə take profit oldu. Yəni dediyim kimi çox basing olduğu üçün rahatlıqla bunu götürə bilərsiniz. İndi bir də siz deyin zəhmət olmasa mən deməyim heç. Burada başqa əməliyyat situasiyası varmı yəni? Elşən bəy, mənim bir sualım var. Aha. Siz o əvvəlki şamınki high low-un qeyd edirik biz, onları Aha. gözləyirik altında, düzdür? Aha. Amma burada əgər deyək də high və yaxud da ki low-da hər hansısa bir təsdiq edici amil yoxdursa, biz daha yuxarıları gözləyirik də. Belə başa düşdüm də mövzunu da. Yəni yuxarı levelləri gözləyirik, yoxsa necə? Yəni elə bil ki 8 şamının tutaq ki high-ından biraz da yuxarıya doğru getdi. Yəni biz təsdiq almayana qədər əməliyyata girmirik də. Təbii ki, entry təsdiq almamışsınız gələcək. Aha, tamam başa düşdüm. Amma əsas low high götürülür də burada. Low o nöqtələrə gəlsə İkisi artıq. də ola bilər. Bəli. High və yaxud da low ikisi də ola bilər. Aha, Bax, belə düşünün aydındır. də, bu 8 şam özünü IMD kimi düşünün. Yəni 8 şam üçün baxmayın, IMD kimi düşünün. Bax, bu şəkildə bir, deyirəm ki, IMD-dir, yəni akkumulasiyadır. Bax, bura, deyirəm ki, budur. Bu dediyim, yuxarı aşağı atma var, ha. Yəni, gözünüzdə canlansın ki, daha rahat olsun. Bura manipulasiya deyirəm ki, ya da yuxarı olmuşdu. Manipulasiyadır və distributiondur. Bura deyirəm ki, bu yüksəliş, bax, bu yüksəliş manipulasiyadır və bu distribution, yəni bu trade etdiyimiz yerdə distribution, yəni gözünüzdə belə canlansın. Aydın, buranı IMD kimi görün. 8 şamını range sayın. Və yuxarısı manipulasiya sayısın, bu şəkildə aşağı atması belə. Təşəkkürlər. Yəni çox da gözəl atmışdır aşağı. Aydın, bunun məsəl üçün hara qədər apara bilərsiniz? Ən gözəl yeri maksimum, məsəl üçün 0.5-lər çox qəşəng işləyir. 0.5-ni ata bilərsiniz. Görürsünüz necə nöqtə atışı atdı. Və buradan yüksək ehtimalla dönəcək. Tamam, dönüşü gördünüz mü? Tamam. Aydın, Boş çox bir sağ yerdən olun. dönmədi, gördünüz mü burada? Yəni bura qədər məsəl üçün çox rahat 4.86 ar. Yəni buradan götürmək olardı. Əla. Əla, çox sağ olun. Keçək növbəti günə, 5-ci günə. Onu da siz izah edin. Bəli, sual var deyəsən. Mən də soruşacağım. Bu çox yaxın idi yuxarıda likvidliyə. Elə hallarda bəzən yəni situasiya verəndə də onu gözləməliyik, yoxsa yox, yuxarıdakı likvidliyə almalıyıq. Əli bəy, belə düşün də, onu misal üçün mən qeyd etməmişəm ki, misal üçün onu etmək olmaz, düzdürmü? Yəni ki, misal üçün orada əməliyyata girmək olmaz deyə bir şey qeyd etməmişəm. Yəni ona görə rahat girin əməliyyata, yəni problem yoxdur. Qeyd etmə səbəbi nədir? O yəni hamısı yoxlanılıb və elə bir şey görülmədiyi üçün onu qeyd etməmişəm. Amma təbii ki, öz datanızda formalaşdırın. Öz datanıza çıxardın. Bundan sonra uçub gedir. Okay. Ola bilsin bu qalxış da olar. Misal üçün qalxış daha qəşəng ola bilər. Bəlkə strategiyanız belədir, amma bu 2.2 artsın. Düşünürəm ki, bir dəqiqə çox sürətlə getdim. Aha, hələ qalıb. Keçirəm. Buranı da siz deyin zəhmət olmasa. Aha, bu əməliyyat. Bu əməliyyat nə? Fatimə xanım. Kim uyğunsa millət, bu əməliyyatı siz izah edin zəhmət olmasa. Burada bir external təmizlənməsi olur. Axırıncı şam çox güman ki 9 şamlı təmizləmir. Yox, 8 şamlı var burada. Hə, onu da hələ təmizləməyib də. Aha, nə edirik? Çox güman high götürəcək, çünki oradan external təmizlənir. Aha, birinci olaraq 8 şamın özünü qeyd edirik. Bax, birinci olaraq onu götürürük. Onu qeyd edirik. Aha. Burada baxırıq bir external təmizləməsi var, düzdürmü? Var, bəli. Amma bizə lazım deyil də təmizləsin. 8 şamın hain götürülməlidir mütləq. Ya da bu aşağıda bir FVG var, çox kiçik. Düzdürmü? Burada. Buranı da götürə bilərim misal üçün. Keçirik o zaman bizim üçün 2 level'ları tapdıq. Gedirik low time frame-ə. Gözləntimiz nədir? High təmizləmə. Ha, high ya və yaxud low təmizləsin. Tamam. Çox güman High götürdü. Düzdür, həm də external təmizləmiş. Gedəməyimiz də var. Entry var mı burada? Siz deyiniz. Yox, hal-hazırda blok yaratmıyor. Yox, hələ ki yox. İndi var. Tamam. Entry edə bilərik buradan. Var. Bəli. Tamam. Əslində heç ehtiyac buradan da edə bilərsən, amma bloka atmamız daha yaxşıdır. Nasdaqda əslində çox vaxt şam bağlanan kimi qaçır gedir. Elə onu deyəcəyim ki, marketə atmaq məncə daha məntiqlidir. Yəni siz artıq siz bilərsiniz, millət. Formul sizdədir. Təkmilləşdirmək sizdir. Arar olsa da yəni problem Mən yaratmaz. düşünürəm ki, gəlir. Yox, niyə gəldikləri çox olur.
Amma məsəl üçün Bəzən o dəyişir, arar baxımdan problem yaratmırsa, atan market atmanız daha yaxşıdır. Yox, problem yaradırsa o zaman e, və yəni o məsəl üçün şəkildə burada əməliyyat heç gələcək. edin. Ben burada girmiştim əməliyyata. Sadəcə break-even atmışdım deyə. Gəldi Aynen. mənə atdı bayra. Yəni bu burada break-even atma məsələsinin bir deyərdiniz də nə qədər doğrudur? Ya ümumiyyətlə ataqmı, atmayaqmı? Atın, niyə atmırsınız? Breakfast çox gözəldir. Bir şama take-out oldu, değil mi? Xəbəriniz var mı? Mənim o uzun şam 9:30 şamında çox 9:30. artıq bazar açılışı. Bəli, bir şama take-out Əslində oldu. heç marketə atmasaydıq, belə limit atsayıq, belə bizi də alıb yenə düşəcəkdi, yenə take profit eləyəcəkdi. Onu deyirəm, yəni bir şama take-out oldu. Mən limit atmışdım. Elə 9:30-da qalxdı limiti götürdü, düşdü. Və bundan sonra deyilib. Bundan sonra da market Lovu belə alıbdı. 2 altına da çıxdı. Yəni ümumiyyət çıxıb yedi başıqa. Vay. Çox yaxşı. Bu əməliyyatı qaçırmaq bilirsiniz. Bu nə inir belə? Tamam, Müəllim, mənim bir sualım var. buyurun. Əgər bu həmin vaxtlar ərzində güclü xəbər varsa, biz girməliyik treydə, yoxsa gözləməliyik? Yox, xəbər vaxtı ilə. Xəbər həmişə oturun. Xəbər risklidir. Tamam. Hər zaman xəbər oturun. Fatimə xanım, hansı əməliyyatı izah edin? Başa düşmədim. Okey, xəbər ötürün getsin. Və yaxud da xəbər olduğu günlər əslində çox qəşəngdir. Sadəcə xəbər vaxtı trade etməyin bir mənası yoxdur. Bəlkə də işləyə bilənlər var. Yəni mən işləmirəm deyə. Mənası yoxdur elə də deyirəm. Mən işləmirəm deyə. Ona görə bir fikir bildirməyim yanlış olur. Çox vaxt istiqamət düz belə olsa, yuxarı indi aşağı indi partladım, ondan sonra gedir. Xəbər vaxtı. Xəbərdə xəbərə görə dəyişir əslində. Çox zaman indi xəbərdən dediyim kimi xəbərə görə dəyişir. Xəbər trade etmədiyim üçün çox da fikir bildirməyəcəm. Yəni dərin bildiyim mövzu deyil. 5-ci gün millət, mentorship əməliyyat olmadı Qızılda. Xəbəriniz var mı? Çox pis oldum. Yəni çox pis oldum həqiqətən, çünki gözləntim yüksək idi 5-ci gündən. Məndə hər 5-ci gün yəni market məni sevindirir əksər zamanlarda. Həcm də çox az idi, yəni Çox az hərəkət idi. eləmir demək olar. Yəni ha istədim əməliyyata nəsə eləsəm burada girim, heç sürə vermədi. Qaydanı da pozma olmaz deyə girmədim, amma çox istəyirdim. Amma alanlar olmuşdu Şənbə. Yox, yanlış. Bir dəqiqədən demirəm. Bizim modeldən deyirəm. Alanlar burada bunu almışdılar yəni. O da bu şəkildə almışlar. Düz eləmişlər təbii ki. Sadəcə bizim öz modelimizdən yox idi. Burada 8 şamlı high low-unu qeyd etmişdilər. Bu şəkildə. Qeyd etdikdən sonra burada bir 2 level var, onu görmüşdülər. 8 şam yuxarı atdı, keçib 1 dəqiqədə shortlamışlar. Düz eləmişlərmi? Bəli. Amma mən işlədiyim metodla yox idi. Bu şəkildə bunu shortlamışdılar. Okay. Qızılın 5-ci günü dünən baxdığı zəhmət olmasa, olmasını yetişsin. Okay. Evet, başqa sualınız var mı? Varsa buyurun zəhmət olmasa. Yoxsa yavaş-yavaş yekunlaşdıraq. Eşən bəy, bir sual çox. Salam, hər vaxtınız xeyir. Eşən bəy, Bəli. siz bu bəlkə də dərsdən kənar sualdırsa istəyirsiniz cavablandırmayın. Bu təzə qrup haqqında Zen qrup ki paylaşdınız bu IT marketdən qeydiyyatdan keçənlər üçün. Yox. Onu harda, o video hardadır? Mən onu silim, tapa bilmirəm. Harda da onu silim? O çox. Mənim silmini əvvəlki videolardır, tədris videolarıdır. O Tədris silmir, videolarının xeyr. içindədir o, tədris videolarının içində. Ondan Yox, sonra mən tapıb göndərərəm sizə bakarsınız. Mən elə bildim short videosudur, onu siləcəkdim. Təlim içərisindədirsə. Çünki yox, o çoxdan artıq bağlanıb yəni millət. Başa düşdüm, aydındır. Playlistin içindədir, yox, videolara dəyməyin. Tamam. Çünki çox adam yazır onunla bağlı. Hər dəfə məcbur geri dönüş edirəm. Müəllim, müqəddəs Notion hardadır? Millət, Notionların deyəsən vaxtını bitir, necəsə olur, bilmirəm. Yəni hamısını yükləmişəm aşağısına. Qalanlar da var, yox olanlar da var. Bilmirəm açıqdası. Aydın. Amma Notion orada onsuz atdım izah edirəm də, fərqi nədir ki? Videoda atdım izahlı var. Yəni Nasdaq həqiqətən çox gözəl keçib. Bu həftə, nəinki bu həftə, keçən həftə, onsuz keçən həftəyə də baxmışdıq. Yəni öz qaydasına gedir. Həqiqətən öz qaydasına gedir. Alanlara nuş olsun. İnanıram ki, bu həftə daha qəşəng olacaq. Müəllim, bir sual. Buyurun. Mentorship'dəki dediyiniz 8 Nasdaq modeli 5 qızda saat 5-də qızıldadır, düzdür o? Sağ olun Peyman bəy. Bəli. Mən o Peyman bəy.
Gəlin modeli izah edək. Öz modelimizi. Yox. Yəni adamlar var deyir ki, qızılda işləmir. Deyirəm yox da 5 şamında qızıl işləyə bilir. Gəlin başlamışıq. Elə modeli izah edək öz modelimizi də. Açaq hamısını. Baxaq müəllim, baxaq. Bayaqdan bütün spoilerlər verib. Sonra tutamıram da müəllim. Nə varam? Vallahi işi dəyişirəm, inanırsınız? Hə 5 şamı o 5 şam deyil. Səhvləndirmə olmasın. Kimsə edib 5 şamı deməyə axtarar. Yəni taparsa tapmarsa bilmirəm amma 5 şam. Amma görmüşdüm 5 şamında. Sırf 5 şamında. Yəni bir neçə dənə orada giriş göstərdiniz. Və siz o videoya baxmamısınız IPM bəy. Mən baxmışam, mən onu görürəm, orada 8, burada 5. Nəysə, onu 3-cü gün danışarıq. Onsuz da iş rejimimi dəyişmişəm. Gecəsi mənə keçirəm mən də. Sizin kimi. Tamam. Mən sizə o videonu saat 4-də çəkmişdim. 4-də yoxsa 3-də. 8-də də durmalıydınız. 8-də də durmalıydım. Söz vermişdim. Nəysə. Deməli bir dəqiqə. Qızıla baxaq deyirsiniz millət. Baxaq, bəli. Qızıla. Evet, bazar gün həftə sonunda gedin istirahət edin məncə. 100%. Lazım deyil. Gedin istirahət edin, sonra baxarıq. Birinə baxaq sadəcə. 4-cü günə misal üçün baxaq. Bir də Fatimə xanım 4-cü gün dediyi bir dəqiqə. Dedim, baxacağıq. 4-cü gün nəyə baxaq Fatimə xanım? Burada izah etməyə nə var idi ki? İzah etdim axı. Okay. Burada nə idi məsələ? Bax, burada saatlıq time frame-də bir key level var. Bax, bu key level haradadır? Burada. Bu bizim üçün bir key level-dır, düzdürmü? Və bunu test etdikdən sonra biz nə gözləyirik? Düşməsini gözləyirik marketin. Və buranı da alandan sonra düşə bilərdi, amma almadı. Almazsa bizim üçün problem deyil, onsuz da buradadır. Və ondan sonra da alt aşağı özün. Bir dəqiqəlik time frame-də. Yəni, görünüşü bu şəkildədir. Okay. Hə, key level orada X-Sonra insekviti idi. Çəkdiyim X-Sonra insekviti idi. Tamam. Millət, bir də bu kimə yaya bilirsiniz, nə qədər fürsət var əlinizdə yayın deyə düşünürəm. Həm Telegram kanalını çoxaldın, həm də Telegram kanalında aktiv olun, həm də videoları yayın insanlara ki, nə qədər insan, yəni misal üçün həqiqətən gücü çatmayan, təlimə gücü çatmayan, ödənişə gücü çatmayan insanlar var. İndi başqa insanlar belə çörəyinə bahis olmuyor, belə. Bilmirəm, nəsə yayın getsin fərqinədir ki, misal üçün təlimə gəlmək istəyən, yəni məsəl üçün mənim yox, ümumiyyətlə hansı təlimə getmək istəyən, pul vermək istəyən və pulu olmayan, amma trader olmaq istəyən, arzusunda olan insanlar varsa, bununla başlasın, çörəyin qazansın, sonra yavaş-yavaş keçər ödənişli təlim olarına, başqa yerdə özün pro versiyaya qaldırar, deyər ki, mən daha gözəl təlim alacam, daha bahalı təlim alacam, o zaman gələr alar. Amma indi hal-hazırda nə qədər yaya bilirsiniz, yəni yaxın zamanda bağlayacağım. Düşünürəm ki, 2-3 gün ərzində videoları yavaş-yavaş siləcəm YouTube kanalından və s. və 9 ayın modeli bölməsinə bağlayacağam ki, izah edə bilməyəsiniz. Yəni, heç kəs öyrədə bilməyəsiniz. Mən istəyirəm. Tipdəki dərslərə dəyməzsiniz də yəqin. Baxacam, onları dəqiqləşdirməmişəm, amma yəqin YouTube kanalının istiqamətini dəyişmək istəyirəm. Live həyata keçmək istəyirəm.